Selam, kanalıma hoş geldiniz. Gününüz hayırlı uğurlu olsun. Aziz dostlar, bu videoda ben göğertili ve peynirli linçler hazırlayacağım. Buyurun izleyin. Bize lazımdı 1 adet yumurta. Çay kaşığın demek olar ki yarısından biraz az tuz. Daha sonra çay kaşığın yarısından şeker. Bunları yakışıkla karıştırıram. Ve üzerine 75 gram un tökürüm. 75 gram bu təxmini 110 milli. Milli ölçene size deyim dostlar. Çünkü ben hele ölçürüm. 110 milli un elədim. Yeniden karıştırıram. Daha sonra bir stekan süt götürmüşüm. Gördüğünüz gibi stekan axıra kimi dolu değil. Başından demek olar ki 1 cm əskikdi. İlıq südü az-az tökürəm. Yarısından çoxunu tökürəm və yaxşıca karıştırıram ki düyücüklər olmasın. Və artık qalanı biraz saxlayıram. Daha sonra yeniden əlavə edəcəm. Daha sonra 2 zoğ şüyüd götürmüşəm. Hər zoğda təxmini 3-4 ədəd olardı. Və şüydün nazik yerlerini xırda-xırda doğruyuram. Qalın yerleri bizə lazım deyil. Daha sonra əlavə edirəm və yaxşıca qarışdırıram. Sonra keçirəm pendiri rəndələməyə. Deməli, pendir burada 50 qramdır dostlar. Sürkəcin xırda gözündən keçirdirəm və əlavə edib yaxşıca qarışdırıram. Belə biraz demək olar ki, qıraqda 5 dəqiqə bunu gözlədirəm. 5 dakika geçenden sonra göreceksiniz ki katlaşıbdı. Üzerine bir xörək kaşığı bitki yağı əlavə edirəm. Məndə bitki yağım rafine olmuş. Yəni rafine olmuş nə demek? Nə qoxusu var, nə də dadı var. Və artıq qalan deyəndə ki hamısını töhməmişdim. Gözləyirdim ki biraz katlaşsın. Daha sonra nə qədər lazımdırsa o qədər tökdüm. İndi hamısı da getdi. Demək olar ki, bir stəkan hamısı getdi. Beləcə, yaxşıca qarışdırıram ki, pendirlər aşağı çökməsin. Tavanı qoyuram isinməyə. Yaxşıca isinəndən sonra bir-bir pişirəcəm. Əvvəlcədən tavanı biraz elə-belə cüzi yağladım. Və bir balaca çömçə ilə götürüb içərisinə tökürəm. Gözləyirəm pişməyini. Qıraqlarından görəcəksiniz ki, qızarıbdı. Daha sonra astaca götürüb çöndərirsiniz. Dostlar, mənim tavamın diametri demək olar ki 15 cm-dir. Belə birincisi məndə balaca alındı. Daha sonra tava boyda eləyirəm. Budur artık pişirip qurtardım. Məndə 8 ədəd blincik alındı. Birini yedim. Çox tatlı idi. İndi isə soyandan sonra qatlayıram və belə. Əziz dostlar, siz də hazırlayın. Hazırlayan hər kəsə nuş olsun. İndi isə sizə yaxından göstərim. Bu cür gözəl bir blinciklər alındı. İzlədiyiniz üçün təşəkkür. Yeni videolarımı gözləyin. Beğenmeyi ve abone olmayı unutmayın. Helalik.